15-ci əsr Qafqaz dağlarının, Azərbaycan torpaqlarının və İran yaylalarının arasında yeni bir dövr doğulurdu. Qaranlıq və parçalanmış bir dünyada bir gənc çıxdı sahnəyə. Adı İsmail idi. Sonralar o təkcə bir hökmdar deyil, həm də bir şair, bir ideya, bir millətin yaddaşı olacaqdı. O Şah İsmail Xətai idi. Səfəvi dövlətinin qurucusu, Şiə məzhəbinin himayədarı və türk dilli ədəbiyyatının böyük simalarından biri. Onun həyatı qılıncın parıltısı ilə qələmin müdrikliyinin birləşdiyi hekayədir. Bugün biz o hekayəni danışacağıq. İsmail 1487-ci ildə Ərdəbildə Səfəviyyə təriqətinin rəhbəri Şeyx Heydər və Aləmşah bəyin ailəsində dünyaya gəldi. Atası Şeyx Heydər yalnız dini lider deyildi. O, Səfəviyyə ideyasını xalqın qəlbinə köçürmüş bir iman simvolu idi. Lakin talih onların üzərində qara kölgə saldı. İsmail cəmi 7 yaşında ikən atasını döyüşdə itirdi. Ailəsi təqiblərə məruz qaldı, özü isə illərlə gizlənmək məcburiyyətində qaldı. Amma məhz o illər İsmaili böyüdü. O uşaq ikən içində bir fikir formalaşırdı. Bu torpaqlarda türk birliyi, ədalət və iman əsasından yeni bir dövlət qurmaq. Gizləndiyi dağlarda onun yanında sadiq qızılbaş döyüşçüləri var idi. Qırmızı papaqları ilə tanınan bu insanlar gələcəkdə bu tarixi kitabların ən parlaq səhifələrini yazacaqdılar. 1499-cu ildə cəmi 12 yaşındaykən İsmail tərəfdarları ilə birlikdə sanki bir ildırım kimi hərəkətə keçdi. Qısa zamanda Şirvanşahların torpaqlarına yürüş etdi. Sonra Təbrizə doğru hərəkət etdi. 1501-ci ildə Təbriz taxtına şah elan olundu. Səfəvi dövlətinin təməli məhz o gün atıldı. Səfəvi dövlət qurulduğu anda gənc şah qarşısına iki böyük məqsəd qoydu. Biri bütün Azərbaycan və İran torpaqlarını birləşdirmək, digəri isə dini və milli bir ideologiya yaratmaq. O, Şiə məzhəbini dövlət dini elan etdi və bu qərarı bütün bölgədə tarazlığı dəyişdirdi. Artıq Səfəvi dövləti təkcə siyasi yox, həm də mənəvi gücə çevrilmişdi. Lakin bu yüksəliş Osmanlı imperiyasını narahat edirdi. 1514-cü ildə saldıran döyüşü baş verdi. Tarixdə iki böyük türk hökmdarının qarşılaşması. Bir tərəfdə Yavuz Sultan Səlim, digər tərəfdə Şah İsmail Xətai. Savaş sərt idi. Səfəvi ordusu qəhrəmanlıqla vuruşsa da Osmanlıların tüfəng üstünlüyü nəticəsini dəyişdi. Şah İsmail məğlub oldu, lakin təslim olmadı. O geri çəkildi, amma ruhdan düşmədi. Saldıran İsmailin sonu yox, yeni bir başlanğıcı oldu. O an başa düşdü ki, dövlətin gücü təhsil qılıncda deyil, elm və mədəniyyət və xalqın qulluğundadır. Şah İsmail təkcə döyüşçü deyildi. O Xətai təxəllüsü ilə türkcə şeirlər yazan, dərin mənalı, sufiyənə düşüncəli bir şair idi. Onun Dehnamə, Nəsihətnamə kimi əsərləri həm dini, həm də insani dəyərləri təbliğ edildi. Şeirlərində öz xalqına səslənirdi, ədalətə, vətən sevgisinə, mənəviyyata çağırırdı. O dövrdə fars dili saraylarda üstün olsa da Xətai Azərbaycan türkçəsində yazırdı. Bu bir siyasi addım idi. O dili vasitəsilə xalqı birləşdirdi. Onun sayəsində türkcə ədəbiyyat saray səviyyəsinə qalxdı. Eyni zamanda Səfəvi dövləti elm və sənət mərkəzinə çevrildi. Təbrizdə kitabxanalar, saray məktəbləri, miniatür emalatxanalar yaradıldı. Səfəvi mədəniyyəti şərqin ən parlaq dövrlərindən birinə çevrildi. Sonraki illərdə Şah İsmail dövlətinin sabitliyini qorumağa çalışdı. O Çaldıranın yaralarını sarıdı, diplomatik əlaqələr qurdu, ölkəni yenidən birləşdirdi, amma ömrü uzun olmadı. 1524-cü ildə cəmi 37 yaşında dünyasını dəyişdi, lakin qoyduğu irs 100 illərlə yaşadı. Səfəvi dövləti onun əsasında 2 əsrdən çox uzun sürdü və Azərbaycan tarixinin ən böyük imperiyalarından birinə çevrildi. Şah İsmail Xətai bizə bir həqiqəti öyrədir. Tarixi dəyişən insanlar yalnız gücləri ilə deyil, ideyaları ilə qalırlar. O, qılıncda dövlət qurdu, amma qələmlə millət yaratdı. Onun dövründə təkcə bir imperiya deyil, həm də bir kimlik formalaşdı. Bugün onun adı yalnız keçmişin səhifələrində deyil, həm də bu torpaqların ruhunda yaşayır. Hər dəfə ədalət, müstəqillik və milli kimlik haqqında danışanda biz Xətaini xatırlayırıq. Şah İsmail Xətai, qılıncın iti ucu ilə tarix yazan, qələmin səsi ilə milləti oyadan şah.